Blob milli mətbəximizin ən gözəl təamlarından biri xeyir-şər mərasimlərində ən əziz qonaqlarımız gələndə süfrələrimizi bəzəyən yemək növüdür. Blob ləzzətli olduğu qədər bişirmə texnikası da çətindir. Onu düzgün qaydada hazırlamaq sağlamlığımız üçün çox vacibdir. Çünki düyünün tərkibində arsen adlanan kimyəvi maddə var ki, yaxşı təmizlənmədikdə qida zəhərlənməsi ilə nəticələnə bilər. Bu elementi Ümumdünya Səhiyyə Təşkilatı insan sağlamlığını təhdid edən 10 kimyəvi maddədən biri hesab olunur. Arsenin birləşmələri üzvü və qeyri-üzvü olmaqla iki növ mövcuddur. Qeyri-üzvü arsenin birləşmələri insan sağlamlığı üçün daha təhlükəlidir. Buna səbəb arsenin qanda vitaminlər və amin turşularla kompleks birləşmələr əmələ gətirməsidir ki, bu da öz növbəsində insan sağlamlığına mənfi təsir göstərir. Əvvəllər xanımlarımız plov işlərkən gecədən düyünün üzərinə bol su alar, səhərədək suda saxlarlarmış. İndi asan olsun deyə düyü suda gözlənilmədən birbaşa bişirilir. Bu da düyüdə arsenin təmizlənməsi prosesini ləngidir. Amerika Birləşmiş Ştatlarının Qida və Dərman Administrasiyasının məlumatına görə düyünün bişirmə texnikası onun tərkibində arsenin miqdarına ciddi təsir göstərir. Belə ki, bir hissə düyü, 6 hissə su, yaxud da ki, bir hissə düyü və 10 hissə sudan ibarət olmaqla düyünün müəyyən müddət ərzində saxlanması, saxlandıqdan sonra bir neçə dəfə yuyulması və daha sonra bişirilməsi onun tərkibində zərərli maddələrin əsasən də arsenin miqdarının azalmasına səbəb olur. Kəskin mədə ağrıları ilə müşahidə olunan arsen zəhərlənməsi bağırsaq pozuntuları, susuzluq və qusma ilə özünü göstərir. Arsen düyü ilə yanaşı bir sıra heyvan və bitki mənşəli qidaların tərkibində də mövcuddur. Arsen təbii ki, heyvan yemlərində də olur. Bu, bir çox ölkələrdə qadağan olundu, heyvan yemlərində istifadəsi ən çox da toyuq məmulatlarında və tütündə də təbii ki, arsen var və arsen pestisitlərdə də var və eyni zamanda pestisitlərə məruz qalan arsen, yəni pestisitlərlə dərmanlanan meyvə və tərəvəzlər, göyərtilər arsenə məruz qalır və ona görə də biz evə alıb gətirdiyimiz meyvə və tərəvəzləri yaxşıca yumalıyıq. Odur ki, süfrələrin şahı olan plovu düzgün bişirdikdə həm dadı damağımızda qalar, həm də sağlamlığımızı təhlükədən qorumuş olarıq. Aysim Anastanova, Zaur Haşimov, Tele Səhər.